Diqqət, diqqət. Xahiş olunur, ismarc qutusuna yaxınlaşın. Ferma Reality Show'nun iştirakçı Anna Zemchenko. Dünən kəsirilən səs vermə nəticəsində iştirakçıların səs çoxluğu sizin getməyinizə qərar verdi. Ferma verilişinin müqavilə şərtlərinə əsasən bir ayınız bitmədiyinə görə sizə heç bir qonorar ödənilməyəcək. 15 dəqiqə ərzində ferma ərazisini tərk etməlisiniz. Sizə uğurlar. Anna. Karoşi, mən gedirəm. Gəl yanıma. Gəl yanıma. Bilmirik, təbrik edəyə bilmirik üzrək. Bağla təbrik edin. Bu məktub sənə. Aha. Və 15 dəqiqə vaxtın var ki, yəni fermanı təbrik edin. Tamam. Oldu. Hamıya uğurlar. Onlar sonuncu dəfə rəqs edirlər. Она хранит твои тайны, беспокоит сны, живет и дышит тобой, ну а ты ей причиняешь боль, не замечая порой, как сам сжигаешь мосты. Но она не станет судить и не устанет любить тебя, только не дай ей уйти, не дай ей уйти. Не надо прощаться, ты просто верни ее назад. Несложно увидеть, она дороже всех наград. Не иди прочь от нее, подари ночь эту и танцуй с ней, как последний раз сейчас. Это танец ваш. Скажи, где его счастье, если не в тебе? Хочешь забыть, но не можешь. Помнишь даже первый ваш рассвет. Все как во сне, и вы вдвоем. И ничего не надо, просто держи его рядом. Не надо прощаться, ты просто верни его назад. Несложно увидеть, что он дороже всех наград. Не иди прочь от него, подари ночь эту, танцуй с ним, как в последний раз. Heç kim onun getməsini istəmir. Az müddətdə olsa sənə çox öyrəşdim. Kimə deyəcəyəm mən? Anna, Manna, Yanna. Bəlkə başqa bir də anla gəlir. Sən yerimə əvəz etməz. Sağ olun. Ağac etsə də sənin kim ola bilməz yəni. Mənim balığım. Gələrəm, bura söz vermişəm. Gəl. Gözləyəsi. Tanıram, əvvələ çıxmadı. Aç kitabı. Gözümə. Mən sənim ki, nadirləri çox istəyirim ya. Hə. Amma mən tüm imanla həndirdim, amma tüm gelişlərdən ən çox mən istəyirəm yani sən gelişin olsun. Hə. Bırak bunu. Necə pişliyor bu deyə? Necə nəfərə qatıran olsun? Свободная от
Yalnız Emçenkanı yola salmağa hazırlaşır. Təkcə Aşur Quliyevdən başqa. O dünən dediyi kimi edib, qaçıb gizlənib. Şö, uşaqlarla getdim. Aşur anır. Don't worry about Aşur. He's dead. I will kill you. I'm killing Otto. Hə, çıxmaq istəmir də yana. Əslində istəyir. Yola salmaq istəmir. Anlayacak. Eliye bazarmayacaktı ona yok. Sen görüşmüşsün mü? Yok. Geçen defa. Geçen defa yanım bayağı görüşmüşüm. Çağır da. Gelir ki. Ha. Yoksa ben gedim acım sağ olur. Yok çağır. Yok hiç çıkmaz. Sen geç. Görüşürüz. Nə qədər təmkinli görünməyə çalışsa da, Aşur Quliyev bu şəkildə gördükdən sonra o da göz yaşlarına hakim ola bilmir. Yarıştı. Her şey çok zor. Her şey anında olsun. Görüştük ne çetin, ayrıldık, ayrıldık ne asan. Hardasın hayatın, var mısın, var mısın, yok musun? Ben seni gizledim, günah tek gizledim, gizledim. Her seher, her akşam, her gündüz, her gece gözledim. Elvida o günler, ulduzlu geceler, elvida. Ömrümde ne kaldı, ne kaldı vefasız dünyada. Elvida o günler, ulduzlu geceler, elvida. Ömrümden ne kaldı, ne kaldı vefasız dünyada. Fermaya indiyə kimi bir çox iştirakçı gəlib gedib. Gedəni yola salan zaman çox vaxt digər 11 nəfər onu qapıya qədər ötürüb. Lakin bu 11 iştirakçıdan yalnız bir neçəsi aralarından biri getdiyinə görə həqiqətən pis olub. Anna Zemçenka nadir iştirakçılardandır ki, onun gedişi təkcə Aşur Quliyevi yox, hər kəsi kədərləndirir. Halini tüşməmişəm, heç vaxt. Ağlama. Ne oldu? Yine ağlıyorsun. Sentirás mis besos, mirás que
yapacağım seni. Kimden savulaşmadım? Senle. Nasıl böyle? Hadi bir şey uyuyor. Gel. Eyvallah. Sağ ol. Size de olabilir. Ben tamam. Gel. Yaşarım bak bak bir şey. Gel. Gel. Gitmek istemiyorsan ha? Öğreşmişsin. Size çok öğreşmiş ama. Şungan ya. Sağ ol. Ya şu ağlamayın. Ben şeyde ölmüyorum ki. Sağ olun. Gitarım kimdedi. Bayağı çok pis olmuşam. Oradan gedende yanım. Bu tarafa gelende biraz yaxşı oldum. Görmüşəm ki, cəmaat ağlayır. Ona görə də mən də ağladım. Həqiqətən də çox pis oldu. Bir tərəfdən mən sevinirəm. Bir tərəfdən... Kənardan maraqlı görünən kənd həyatını yaşayıb, özünü sınamağa qərar verir. İndiyə kimi həvəskar olaraq musiqi və seyirbazlıqla məşğul olan Anna, bu sınaqdan məqsədinə çatmış şəkildə çıxacağını düşünür. Ferma həyatı məncə biraz mənə çətin ola bilər, yəni çətin gələ bilər, amma yenə də özümü sınamaq üçün gedərəm. O fermaya gələn kimi elə ilk gündən Musa Vladimirin diqqətini cəlb edir. Ona qədər öz savadı və romantik təbiəti ilə Maya Mehdiyevanı təəccübləndirib, onunla sevgili olmağa doğru gedən Musa Vladimir bir andaca ondan uzaqlaşıb, bu yeni iştirakçı ilə dostluq etməyə başlayır. Bilmirəm, lapatkayı götürdüm orada. Lapatkayı? Təmiz deyirdim də onları. Başıma iş açdılar da onlar. Oyun açdılar başıma. Lakin Anna Zemchenko onların ayrılmalarına səbəb olduğu kimi, Aşur Guliyev də bu yeni dostları ayırır. Barış, qızın yanında durma. Neylə, niyə? Qızın yanında fırlanma var. Niyə ki? Eləmə, yox. Hə? O xaiş edir də, başa üstündə. Acədir, mən sən deyirəm ki, eləmə. Sən deyirəm, mənə dəymədir, məndə o beyin yox. Dedim ki, eləmə. Sənə dedim ki, o beyin yoxdur. Mənim, sənə dedim, beyin yoxdur. Aşur Guliyev zarafatlar və sürprizləri ilə tez bir zamanda onun qəlbinə yol tapmağı bacarır. Çox sağ ol. Bak, bir dənəsən. O belə. Aşur Guliyev vaxtının çox hissəsini onunla keçirmək üçün Anna Zemchenkodan rəqs dərsləri almağa başlayır.
Belə hər şey yaxşı görünsə də, əslində amma Zenchenkanın iş vaxtdaşı Gulyevlə əylənib tapşırıqlardan yayınması tədricən o bir iştirakçıları narahat etməyə başlayır. Bu azmış kimi, Aşur Gulyevin onu hər kəsə, əsas da Elvis Felix'ə qısqanıb digərləri ilə kobud rəftar etməsi, vaxtaşır olaraq fermada sakitliyi pozur. Ay Aşur, Orxana niyə belə kobud davranırsan? Orxan həqiqətən indir, köçür səndən. Ay Səman. Köçür səndən. I'm sorry. Sorry for what? Nə istəyirsən onu da elə. Anna Zemchenkanın Aşur Gulyevə güvənib tapşırıqlardan büsbütün boyun qaçırması Maya Mehdiyevanın əlinə çox yaxşı bir fürsət verir. Keçmişi unutmayan yeni idarəçi işi bəhanə edərək cərmə yazdırır və firmadakı tarazlığı pozduğuna əsas gətirib, onun göndərilməsini istəyir. Burada kim seçimlənsən nə artıq deyil, nə əskik deyil. Yəni sən də həmsinin heç kəsdən nə əskik deyilsən, nə artıq deyilsən. Yəni bunu etməliydin. Etmirsən ki? Yox. Annan cərməsini vurardı da zəhmət olmasa. Mən əsəbləşəsi deyiləm hocam. Anna Zemchenko fermada olduğu müddət ərzində bu kimi problemlərin tez-tez yaşanacağını bilən fermaçılar, həmçinin Aşur Gulyev onun yaxşılığı üçün getməsinə səs verdilər. Anna Zemchenko fermaya qatılmaqla yeni dostlar qazansa da, nəticə itibarilə o bu sınaqdan uzaq çıxmadı.